balanızın təqdimini adın nədir? Adım Vəliyeva Gülay, Elsəvər qızı. Vəliyeva Gülay, Elsəvər qızı. Demək, Yevlax rayon Səmədabad kənd tam orta məktəbinin qabaqçı və nümunəvi şagirdidir. Bir daha səni təbrik edirik. Arzu edirik ki, ən yüksək adlara layiq görürsən, həmişə vətənimizin başını eləyəsən. Biz Çağdaş Təhsil Komandası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Qabaqçı şagirdlərin adlarını getmişdik. Onlardan biri də sənsən. Arzu edirik ki, ən yüksək adlara layiq görürsən. Təbrik edirik. Sənin bu səviyyəyə çatmağına səbəbkar olan müəllimlərinə və valideynlərinə deyə bilərsən? Deyə bilərəm. Təşəkkür edirəm. Biz də sənə təşəkkür edirik. Uğurlarım bol olsun. O gün olsun ki, prezident təşəkkür edirəm.